Cəlilabad rayonunda dahi bəstəkar Üzeyir Hacıbəyevin anadan olmasının 131 illiyi və Milli Musiqi Günü qeyd edilib. Rayon Mədəniyyət və Turizm Şöbəsinin təşkilatçılığı ilə baş tutan konsert proqramında dahi bəstəkarın opera və romanslarından parçalar səsləndirilib. Şərqdə operanın banisi Üzeyir Hacıbəyevin 131 illiyi Cəlilabad rayonunda təntənəli şəkildə qeyd edilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov, hüquq mühafizə orqanlarının rəhbərləri və musiqi sevərlər iştirak edib. Tədbir iştirakçılarından musiqi tariximizi əks etdirən sərgi nümayiş etdirilib. Tədbirdə dahi bəstəkarın həyatı və yaradıcılığı haqqında məlumat verilib. Opera, operettaları və digər əsərlərindən ibarət geniş konsert proqramı təqdim edilib. Hamının böyük marağına səbəb oldu dahi Üzeyir bəyin əsərləri və bu tədbirin keçirilməsi gənc nəsil üçün də bir örnək oldu. Hər bir elm yetişməkdə olan gəncin inkişafında böyük bir xidməti var və onun təbliği, uşaqların orada çıxış eləməyi və onlar fərəh hissi gətirir, onların daha da çox maraqlarını artırır. Tədbirdə həmçinin qeyd olunub ki, müasir Azərbaycan peşəkar musiqi sənətinin və milli operasının banisi Üzeyir Hacıbəyovun əsərləri dünya musiqi incilərindən hesab edilir. Konsertdə dahi bəstəkarın tükənməz irsindən sayılan Koroğlu, Leyli və Məcnun operalarından parçalar səsləndirilib. Əfsunə Ələsgərli, Şəmfəyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.